так же, как Rusiyanın Rusiya bir telekanalında yayımlanan 60 dəqiqə verilişində ermənilərin Azərbaycana qaytarılan rayonlardan evlərini yandıraraq köçmələri, Ermənistanda yaranan acınacaqlı humanitar vəziyyətdən bəhs olunub. Kəlbəcərdən köçən ermənilərin öz evlərini yandırmasını belə normal qarşılayan, onların halına acıyan bəzi Rusiyalı siyasətçilər köçmək üçün verilən bir həftə müddətinin azlığından danışıb. Rusiyalı hərbi ekspert, Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karachenko isə 1992-1993-cü illərdə azərbaycanlıların öz torpaqlarından necə çıxmasını, Xocalı soyqırımını xatırladaraq, dırnaqarası ədalətli siyasətçiləri ayıldı. Karachenko üstəlik hələ də Qarabağın Azərbaycan olmasına şübhə edənlərə beynəlxalq çərçivədə tanınan sənədləri yada salıb. Безусловно, это очень тяжело смотреть, как люди уходят, сжигают дома, но у Пашиняна İnsanların necə getdiyinə, evləri yandırmasına baxmaq ağırdır. Lakin Paşinyanın və əvvəlki Ermənistan hökumətinin Kazan düsturunu icra etmək üçün hər bir imkanı var idi. İşğal olunmuş 5 rayon, daha sonra isə 2 rayonu qaytarmaq. Bundan sonra isə Dağlı Qarabağın statusu məsələsi növbəti danışıqlarda həllini tapa bilərdi. Heç kim buna mane olmurdu. Bu müharibənin baş verməsi üçün Paşinyan əlindən gələn elədi. Hazırda evlərindən çıxmaq məcburiyyətində qalan ermənilərin iztirab çəkməsinə görə əsas günahkar Paşinyanın başçılığı altında Ermənistan rəhbərliyidir. Onlara 7 gün vaxt verilib. Azərbaycanlıların evlərindən necə çıxdığını xatırlamaq istərdim. Avtomatların hədəfində. Burada isə biz sülh məramlılarla ermənilərin incildilməsinə icazə vermirik. 9 saatlar qalıb. Ən yaxşı halda 10 saat. Xocalını xatırlayaq. Bir neçə yüz mülkü azərbaycanlı, uşaqlar, qadınlar, yaşlılar vəhşicəsinə qətlə yetirildi. Несколько сотен мирных азербайджанцев, детей, женщин, стариков были зверски уничтожены в момент, когда им армянские формирования открыли гуманитарный коридор. И в этом гуманитарном коридоре произошла массовая резня. Геноцид 21 века. Hələ güya ki, onlar üçün humanitar dəhliz yaradılmışdı. Lakin bu dəhlizdə kütləvi qətliyam, 20-ci əsrin soyqırımı baş verdi. Azərbaycanlılar öz ərazilərini bu cür tərk eləmişdilər. Beynəlxalq hüquq və Beynəlxalq Millətlər Təşkilatı, Rusiya Federasiyasının mövqeyinə gəlincə, Qarabağ Azərbaycandır. Bu faktı heç kim mübahisəyə çıxarmır. Hətta Ermənistan dırnaqarası qondarma Dağlı Qarabağ Respublikasını dövlət kimi tanımırdı. İndi məsuliyyətdən qaçan Paşinyanın hansısa yeraltı bunkerdə gizlənərək kömək üçün bəzi havadarlarına zənglərini davam etdirdiyini deyən Igor Karachenko gec-tez onun meydana çıxıb nağıllarla aldatdığı ermənilərin qarşısında cavab verəcəyini bildirib. Армянское население – это политическое маневрирование, он не хочет уходить от власти.